Prezident aparatının keçmiş rəhbəri Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak edən sabiq nazir və sabiq deputat çərmələnib. Bunu Daxili İşlər Nazirliyindən də təsdiqləyiblər. Bakı Dövlət Universitetinin keçmiş rektoru Abil Məhərəmov, sabiq rabitə və yüksək texnologiyalar naziri Əli Abbasov və Filarmoniyanın direktoru Murad Adıgözəllinin hər biri karantin rejiminin qaydalarını pozaraq toyda iştirak etdiyi üçün polis tərəfindən 400 manat cərimə olunublar.